Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Kanalımıza müraciət edən hal-hazırda hərbi xidmətdə olan vətəndaş bildirir ki, onun ailəsinin 30 ildir yaşadıqları ev əllərindən alınıb və onlar evin həyətində çətin vəziyyətdə yaşayırlar. Qeyd edək ki, vətəndaş bununla bağlı bir dəfə də kanalımıza müraciət edib. Ətraflı şikayətçinin öz dilindən dinləyək. Birinci video müraciətimdə ailəmizə qarşı olan haqsızlıqların aradan qaldırılması üçün Cənab Ali Baş Komandana müraciət eləmişdim. Çox təəssüf ki, bu müraciətdən sonra bəzi jurnalistlər Ali Məhkəməyə müraciət eləyərək bu haqsızlıq barəsində məhkəmə tərəfindən ailəmə qarşı törədilən haqsızlığın aradan qaldırılması ilə maraqlansalar da, Ali Məhkəmə belə bir hadisənin baş vermədiyini, güya ki, Apellyasiya Məhkəməsinin qərarı ilə bizim evimizdən çıxarılmağımızın qarşısını alındığını bildirmişdi. Amma buradan bildirirəm ki, bir daha bu absurddur, yalandır. Bizim ailəmiz vətən müharibəsi başladıqdan sonra ailə məhkəmə qərarı ilə və məhkəmə icrasının köməyi ilə çıxarılıb və həyətyanı sahədə məskunlaşıb. Bundan əlavə bildirmək istəyirəm ki, biz həmin ərazidə 30 ilə qədər məskunlaşmışıq. 30 il müddətində həmin evə və həyətyanı sahəyə aid bütün vergi, torpaq və əmlak vergilərini ödəmişik. Bütün kommunal xidmətlər öz adımızla sənədləşdirilməklə ödənilib. Lakin müəyyən məmurların şəxsi marağı naminə bizə qarşı bu cür haqsızlıq törədilib. Buradan bir daha bildirmək istəyirəm ki, biz heç kimdən ev istəmirik, heç kimdən hər hansı bir tələbimiz yoxdur. Öz nə isə vətən müharibəsində iştirak elədiyimizə görə nə isə ummaq məqsədi ilə bu video müraciəti hazırlamıram. Bu video müraciəti hazırlamaqda məqsədim odur ki, mənə qarşı olan haqsızlıq, ailəmizə qarşı olan haqsızlıq aradan qaldırılsın. Cənab Ali Başkomandan bildirmişdi ki, bu cür məmur öz başlanıqları qarşınıza çıxanda bizə siqnal verin və biz bu siqnal aldıqdan sonra həmin məmurlara qarşı tədbir görək. Mən bugünə kimi müxtəlif üsullarla, müxtəlif formalarda bu siqnalları lazımi yerlərə çatdırmağa çalışsam da görünür ki, hələ ki müvəffəq ola bilməmişəm. Və bu vətən müharibəsi başladıqdan sonra artıq tarixi şərait ona imkan verdi ki, biz bu siqnalı Laçından, Şuşadan, Laçın koridorundan verə bildik. Çox təəssüf ki, bu dəqiqəyə kimi yenə də bir nəticə əldə edə bilməsəm də, həmin məmurlara qarşı heç bir tədbir görülməsə də, 9 nömrəli notarial kontorun rəisi, eyni zamanda onunla birlikdə onun qohumu, yaxın qohumu barəsində bildiyim qədər, məlumat aldığım qədər polis işçisi olan Əhmədov Mehman Calaloğlu və eyni zamanda 9 nömrəli notarial kontorun rəisi Sadıqov Rəşadat Zülfüqaroğlu tərəfindən ailəmizə qarşı olan haqsızlıq hələ də davam edir. Ailəm hal-hazırda həyətyanı sahədə məskunlaşıb. Ev dövlətin bizə verdiyi, dövlətə məxsus olan torpaq və həyətyanı sahənin ələ keçirilməsi məqsədi ilə boşaldılıb və ailəmiz bu təzyiqlərə məruz qalaraq yaşamağa hələ də davam edir. Bundan əlavə bildirmək istəyirəm ki, biz vətən müharibəsi iştirakçıları vətən müharibəsində iştirak edərək tarixi bir ədalətsizliyin aradan qaldırılmasına köməklik elədik. Tarixi bir ədalətsizliyin aradan qaldırılması üçün canımız və qanımız bahasına mübarizə apardıq və Azərbaycanın işğal altında olan torpaqlarını azad elədik. Və hesab edirəm ki, bu video müraciətdən sonra ailəmizə qarşı olan bu haqsızlığın aradan qaldırılması üçün Ali Başkomandan tərəfindən tədbir görüləcək və lazımi idarələrə, qurumlara çatacaq və bu haqsızlıq, ümid edirəm, aradan qaldırılacaq.